Sirkdə şirlərin şousu bu dəfə izləyiciləri əyləndirməyib. Şirlərdən biri ona qamçı vuran sirk ustasına hücum edərək əlini qapıb. Bunu görən digər şir də sahibinin o biri əlini zənginə keçirib. Baş verənlər arenadakı bütün heyvanların hücumuna səbəb olub. Sirkin əməkdaşları həmkarlarını xilas etmək üçün şirlərin üzərinə köpüklü su səpiblər və əllərindəki çubuqlarla vurublar. Lakin bunun bir müddət xeyri olmasa da şirlər daha sonra sakitləşiblər. Xoşbəxtlikdən heç bir sirk ustası ciddi xəsarət almayıb.